Çünkü əsl xoşbəxtlik qəlbdə olur. Ve qəlbdə de xoşbəxtliyi yerleştiren Allah Teala'dır. Ve Allah Teala da neyin sayesinde yerleştirir? O qulluğun sayesinde. Heç vaxt insan günahla, asiliklə o huzuru, qəlb rahatçılığını tapa bilməz. Onu axtarsa da heç vaxt tapa bilməz. Hətta yani bu barədə istəyir müsəlman olsa, istəyir qeyri-müsəlman alimlər hamısı ittifak ediblər ki, əsl xoşbəxtlik, əsl saadet qəlb rahatçılığıdır. Hətta Amerikalı bir profesör deyir ki, mən ilk tələbəlik illərimdə yəni xoşbəxtliyin əsas bariz amillərini bir cədvəl çəkdim, onun xanalarında qeyd etdim. Yəni onlara görə insan xoşbəxt olması üçün yəni birincisi onun mal dövləti olmalıdır, milyonu olmalı. İkincisi vəzifə, üçüncüsü şan şöhrəti olması. Yəni insanlar içərisində tanınmasıdır. Və sonra bunu özlərindən olan başqa bir psixoloqu göstərir. Nəfs aliminə göstərir. Və o da bunun üzərindən xətt çəkir və deyir ki, bunların heç biri xoşbəxtlik deyil. O mənə dedi ki, xoşbəxtlik qəlb rahatçılığıdır. Əsl xoşbəxtlik qəlb rahatçılığıdır. Mən onunla razılaşmadım. Artıq o söhbətdən yarım əsr, 50 il keçir və indi dərk edirəm ki, əsl xoşbəxtlik, əsl saadət, yəni qəlb rahatçılığıdır. Amma bəzi insanlar elə güman edirlər ki, yəni bir insanın mal dövləti varsa, o insan xoşbəxtdir. Yəni Allah Teala onu sevir, onu sevdiyindən ona mal dövlət verir. Və yaxud da kimisə kasıbdırsa, Allah Teala onu xoşlamır, ona görə onun ruzisini daraldır. Allah Teala Quranda bu zənni aradan qaldırır və buyurur ki, insanlardan, yəni eləsi vardır ki, yəni Allah Teala qullarından eləsinə mal dövlət verir onu yoxlamaq üçün. Və o insan deyər ki, Rabbi əkramən, Rəbbim məni ikram etdi. Yəni mən bu mal dövlətə layiq olduğum üçün Allah Teala mənə bu mal dövləti verdi, yəni o insan Rəbbinə şükür etməz. وَأَمَّا اِذَا مَبْتَلَاهُ فَقَدَرَ عَلَيْهِ رِزْقَهُ فَيَقُولُ رَبِّ اَهَانًا Nə vaxt ki, Allah Teala yenə qulunu imtihana çəkmək üçün, onu yoxlamaq üçün, onun ruzisini daraldır və o insan deyər ki, Rəbbim məni alçaqdı, yəni səbr etməz. Allah Teala cavabında buyurur ki, kəllə, xeyr, xeyr heç də belə deyildir. Yəni mənim kiməsə mal dövlət verməyim ona olan sevgim bildirmir. Və yaxud da kiminsə ruzisini daratmağım, onu kasıblaşdırmağım ona olan qəzəbimi, nifrətimi bildirmir. Və sadəcə bunların ikisi bir imtihandır. Mən mal dövlətlə də qullarımı imtihana çəkirəm və həmçinin kasıblıqla da. Mən kimi ucaldıramsa yalnız mənə olan itaətinə, qulluğuna görə ucaldıram. Və mən kimi alçaldıramsa yalnız öz günahına görə, asiliyinə görə, məndən üz döndərməsinə görə alçaldırır. Deməli, insanın həqiqi səadəti, yəni bu mübarək kitabı oxuyub, orada olanlara əməl etməsindədir.